Günaydın deyip günaydın. Kırıldım. Sevinç. Orhan. Bilirsen yemeği bölümüydü. Ama bilmirsen ne yemeğiydi? Yok. Bu için el elədi ki, biraz normal bir şey. Yani, bilirsən ki, bizim Azərbaycan xalqı biraz çox çay içən millətdir. Hə. Oba. Çaylarla necə gündəlik həyatımıza nə qədər içirsən? Yemək deyirsən, içmək deyirsən. Çay belə deyim də, çay belə deyim də. Evdə elə çox içmirəm. İçirəm, amma çayxanda zadda oturanda çay xəbri verir. Eşdə də pul verir ya. Ha, o pul yox, gətir, gətir, dalı gəlir. Yəqin ki, gündə 2-3 dəfə içirəm. Sizə ən çox sizin hansı markasıdır? Yaşıl çay. Yox, mən qara çay içirəm. Qara çay. Baxırdan indi, baxırdan indi, mən nə qoydular qabaq içirəm. Ya marka olaraq hansı markanı daha çox içirsiniz? Marka? Əhmədlidir deyəsən. Daha çox evdə hansı marka çay içirsiniz? Mən almıram axı, atılmam. Hə, bizdə məsələn... Bizdə çox vaxt Rusiyadan, Türkiyədən alınırıq, alırıq da yəni. Alınırıq. Alınırıq nəyə bəl? Rusiyadan çox vaxt alıb gətiririk elə. Şey olsun, Berga olsun, sonra Lipton olsun, sonra... beta olsun. İndi maçda da girəndə gördük ki, çoxlu çeşiddə çaylar var. Çay dəmirəmsən bizə. Çay dəmirəmişəm. Bu gün 5 müxtəlif çeşiddə çayın adına baxasın. Bayaqdan belə dedim, mən də deyib fikirləşəm ki, nə yiyəcəyik, nə yiyəcəyik burada, deyirsən fərqli falan. Birinci çay içəndən sonra təxmin edirsən, sən markasını təxmin edəsən. Sonra da onun üzərindən bir bal verəsən, bəyəndiyi və dair. Yanında da şokolad. Yanında da şokolad. Aaaa! Bunu gətir də, gətir hə. Şokolad qalmayıb al axırı. Mən onun şokoladını istəyirəm, dadmaq adım mənə. Qətərdəmliyib. Allah, sənə ikram yoxdur elə belə. Xurma da. Sən də. Ağzına bilinç qırır, şikolada xorma deyib. Ay, istəyəm. Sonra... İstəyəmədiyim bir çay bir türüdüm. Yəqin ətəkə başlayırsan. Aha, indi birinci... çayla. Mahmud çayla. Evdə artıq hansı çayla bir istifadə edirsiniz? Bergamo tərəf edəcəm. Çöyət deyə. Dadı necədir? İyi yoxdur. Şeydir. Ətirli çay oldu ya, Lipton. Ətirli çay. Lipton o yoxdur bunda. Liptondur. Lipton beta. Deyəcəm. Nə bilim, final zad var, bəlkə onlardan. Belə hər gün içdiyimiz çaya oxşuyur. Hər gün içdiyimiz hansıdır? Hər gün içdiyimiz. Cürbəcür çay alırıq evdə də. Əlmə hansı keçir onu. Marketə gedib mən dadsız çay seçmişəm. Bu heç iyi də yoxdur, dadı da yoxdur. Mən nə bilim axı, hardan bilim? Heç dadı yoxdur, həqiqətən. Gətdi bu qədər tünd çayda heç dadı yoxdur. Şirin yeyək, şirin danışaq. Betadır bu. Betadır. İyi var. Belə iyi şeydir. Kaskad elə bir qara. Kaskad. Super çay zaddı bu, nədir bu? Bəyənmədim bu çayı, bilmirəm nədir. Markası çempiondur. Azərbaycan əzəli çayı. Çayın dadı yoxdur. Yaxşı. Onun üzərində neçə bal verirsiniz? İyinə baxın. Ətirsiz, dadsız. 2 bal. Çaydan qəşəng bir aromatlı dad gəlməlidir. İyi olmalıdır. Yoxdur, yoxdur. Sənə neçə bal? Ondan 2 verirəm. Ondan 3 verərəm də. Ondan 3. Onun üzərində neçə bal verirsiniz? 2. 2. Dört. Üç. Üç. Təkcə rənginə görə o da. Rəngi qəşəngdir, amma dadı və iyi yoxdur. Adi çaydır, üç. Mən bir dənə çayət etdi, tədər və oradan gələndə o mən onu iyi hiss edirəm. Tam sən istədiyin bir çay stili. Çiyələkli. Bir də meyvəli çayların rəngi o qədər tünd olmur. Bundan ətriyi gəldi. Azmaz da olsa vurdu. O bir dənə var ya, rəngli meyvə tərkibli içinə qatıblar. Ola bilər. Bunu belə, şeyli də özdən, çəyəli. Çəyəli deyil.
O iyisini dadını alabilirsən çayda. Hə. İyisini dadını alamıram ya. İyinirəm ama. Mən bunu bilirəm, bu testi. Nə test bildi ya? Test bu. Qəşəng yuva. Dadıdır əbir biraz ha. Şokoladın qarışdı. Hmm. Test bu. Test deyil, bilmem da. Sen de buna. Geçeydi bu. Meyveli bir de nese, ot not var orada. Alırdım bana şey olandı. Abdüriyende olan şey olandı. Hadi onunla bir de. Öf! Test. Meyvel testi bu. Almalı. He, almalı. Paket çaydı da. Çiyalekli paket çay. Hapistan yakıştırsa pisti. Təbii ki, dadlı çay, dadsız çaydan yaxşıdır. Yaxşıdır, o birisinə baxanda, hə. Rəngi daha açıq. Hələ dadlı falan. Ətri pis deyil, normal. Görün, ətrinin dadını verə bilir. Yox, birinci qudumdan bildim. Ala, yox, yox, xoşuma gəlmə. Almalı? Apar bunu, apar. Hə, bir dənə şikayət etsin məni, bir dənə çayına. Ayın verdin, ha. Bunu sabadan bilər. Onun üstü, 10 ballıq sistemində 3. 10. Xoşuma gəldi. Yox, onu qədər deməyim, 9 deyim, yaxşı. 9 verirəm, dadına görə. 10 üzərindən nəsə bal verərsiniz? 10 üzərindən 5. Bunun iyi biraz yaxşı gəldi deyə 4 verərəm. Dad, gözü biraz dadına da baxın, bəlkə alın. Mən həmişə bir xal artıq deyirəm. 5 edirəm. Ama bir əlini izdirməyəm. Sən də 5, sən 5. 5. 9. 9, niyə var mı? Gönüldüyün şampiyonu. Niyə 10 yox, niyə 9? Bilmirəm, 9 bəsdir, 10 tam puan olmaz. 7. 7. Angaranın bağlarında bişnim bişnim yolları. Ya zaman sarhoş olduğunda kaldıramıyorum kolları. Azca da çay koyaydım buna. Bunun iyi yoktu ama bunun tadından da şüpheliyim. Lipton. Ama buna da etri yoktu bunun. Lipton. Lipton değil. Bu içdiklərimizə görə dadı nə tərəf pis tonlar bilirsiniz? Bunun tamı yoxdur. Daha yaxşıdır məncə. Mən bu prosto tamı yoxdur. Gözlə. Tamı yoxdur. Bunun çempionu təzədən gətirmisən ki, al. Bu nisi yoxdur. Heç. Belə çayları ən çox rayon avtobusa gedəndə verirlər elə dadsız. Amma birinci ilə heç fərqi yoxdur. Heç fərqi yoxdur. Qəti hiss eləmədim. Eynidir yəni, dadı falan. Eynidir. Çempionla. Tesla. Tes aromatlı deyil. İyi getdi Allah. Tadı qalıb yəqin. İyi getdi. Getdi deyirəm. Şeydir bax, Azərbaycansa, Azərçaz adı deyəm 100%. Azərçaz deyil. Azərbaycan markası. Azərbaycan markası deyil. Deyil. Yox. Nətəncə, çempion yaxşı getmişdir bu. Nədir o? Hər sayı qarış qala. Çox pis deyil bu. Çox pis deyil. Allahım da onu da olsun. İyisi dadı nətəncə? Yüceme. Rezin iyi verir bu. Sevmedim bunu ama. Başta birincisi şükürüymiş. İki verdim ona. Bayağı şükürüymiş. Bunun dalı da yok deyir. Bir tane jağalak nakedeyim. Ama yok ya. Bu bir sene yok şey. Bakı Dövlət'te okuyanlar bilir. Bizim bir tane Pepsi var. Saniyik 20 qəpik. İçinde klor verirler, ne verirler. Bizdə stəkanı 30 qəpiyə dırladı, sanki 20 qəpiyə. Dad vermir də, yəni çaynikə 20 qəpiyə çay dünyanın heç bir yerində içənməsində, o məzənləyindən, o pulundan da 20 qəpiyə. Bunlarda hörmət edirlər tələbələrə, bizdə gəlsən stəkanı 30 qəpiyə, nəmi, kofi 60 qəpiyə. Yox, yox, sən təzə qorçuda 80 qəpiyə. Bakı dövlətlilər bilir Pepsi-də oranın adı, Pepsi-dəki 20 qəpiyə çaynikə dadın verir. Bizdə də Pepsi kolat da. Markan adını şahid edəcəm, şey təhsilini məsələn, qiymətləndirməyə. Neçə bal verirsiniz? Mən vallahi 4. 3. 3. Çempiona neyini var? 2. 2. Çox qəlbə xalqalandırma verir. 4. 4. Çempiona yaxşı idi. Birinci olaq bərbaqdır bu. Dadı yoxdur. 1. 1. Pis. Bu çayın adı English deyil. English deyil. Nisi adı? İçdiklərimiz arasında baxalı çayı. Bilmirəm, amma ki, yəni İngilislər çayı südlə içirlər, onu bilirsən. Hə. Ondan gətirdim. Qəşəy deyil. Süd də tökərdim də içənə. İngilisdir bu. Hə, boş söhbət bu, İngilislə deyil bu. Ən baha çay budur. Şeydir, çox tortunu tüvətlət kimi. Nə niyə? Bax, Alman çörəyi gördüyün gecə idi, dadsız idi. Amma keyfiyyətlidir. Amma o birisi 50 qəpik idi.
bilmirsən sən çox da qatlı var yoxsa nəsə. Əsas necə olmağı deyil, əsas necə əsas adlı deyil. Çox sağ ol. Çox sağ ol. Abi biber hələ boğazımı yandırır. Qeyd edeyim, aralarında ən bahalı çay buydu. Doğrudan. Amma nə bilim, mən ətirli sevirəm deyə bilər ki, sevə bilmədim. Ola bilər. Məsələn, evdə mamam var, qəti ətirli çay dəmləyəndə o içmir. Ona görə ayrıca biz ağır ətirsiz, dadsız çay. Bu belə çay içir ancaq. Mən sevmirəm. İngilis çay. İngilislər belə bir çay görmür. İngilisdən deyil bu çay. İngilislərin çay içmə saatları var hətta. Onlar çaya çox önəm verən bir millətdir. Onlar belə bir çay eləməzdir, heç vaxt. Həm də onu dediyin çaylar arasında bahalısıdır. Ay. Arx suyu da elə bilər. Qız zafrayılar da içir hər şey. O bir sadəcə nə testiniz? Qurbə kimi oturur, orada Allah'ım olsun, şəhərimiz hər şey. Çay gör. Bu rəngi başqa da bu. İyisinə bax. Bu rənginə bax. İyisinə bax. Oy baba, bu Liptondur. Lipton deyil. Hədə bax. Aa, nə? Bu çiyələklidir. Ürəyimdə qaldı çiyələkli çay. Nəsə qəribə ətri var. Yemişlidir, nəlidir bu? Qarışıq, molifi. Qəşəyindir mi? İyi, çox qəşəyindir. Amma heç vaxt iyi ilə dadını eyni olmur. Tutmaq olmur. Fərqli olur. Necə oy, deyilsin? İyi temada. Armatlıdır mı? Limanlıdır. Qarışıq. Sevdiyin türdəndir. Ətirli. Amma bilmirəm, nə söyledim. Konfet iyi gəlir amma. İyisinə də baxın. Ay bu çox zor iyi var. Sənim. Buradan 5 bal verdim görmüş. Ay nə 5 bal? 10 zərinə tək idə 5 bal vermişəm bizə sənə. Bomba da. Sardan bunu gətirdim də ola. İyisinin dadını verir. Qara. Babak bir şeydir hə. Prosta nəsələ bil içində belə his var ki, sanki Azərbaycan çayıdır. Sadəcə üstünü örtmək üçün biraz aram qatıblar. Çox fərqli ilə başlayır. Heç belə günlük içdiyimiz çaylara oxşamır. Necə fərqli bir şeydi. Ən bahalı çay əslində bu olmalı idi. Bunun hamısını içəcəm ha. Sonra bombalı. Yarasın. Ətri də bombalı, dadı da. Çox acıdır. O, iyisinin dadını ala bilirsən. Görəcəkdir məncə. Bir dənə çayı bir dənə çıxar. Marka takmıyor bilirsən. Bu 100% betadır. Düz. Dedim də Azərbaycan çayıdır bu. Nə aramalı mı? Qarışıq, multi. Saqqızda dad verir, 30 dənə dad verir bu. Bax, qara, sahibə, bax, bizə nədir? Saqqız var ya, dir ol. Aha. Bax, 30-unu, bax, bunu içirsən, bax, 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 bax. Ruh gedir, ha. Bax, gedən maman elə bir o saqqızı çeyinsə dad verir. Gedəndən sonra da nə dad gəlir, nə dedir? Ay, sağ ol, bax, elə onun alı şeyini verir. Elə bir ki, eyni şeyi, sıxıdır. Burası da eyni rəng qatlılar da, konservat deyirlər. Bax, o nəbi ikisini eyni şey qatırlar. Amma qəşət dadlıdır. Dedim də amma ən qəşəng beyt olur. Beytanı belə tam sadə dadı olanı alıram. Məncə beytanın dadsız olanı var ki, hamısı dadlı olur məncə. 10 üzərində neçə bal verirsiniz? Beta olduğundan görə qırıram. Allah markaya görə qırıram. Bu izac vururlar, bunlar boş şeydir əslində. Yəni belə səhər-səhər zad içəndə adama ləzzət edir, düzdür. Amma ki, belə necə deyim, çayın sonradan ağızda qalan tamı olmalıdır, bunlarda olmur. Ona görə qırram. 10 üzərindən 6 verirəm, o da yiyisinə biraz belə içəndə qəşək tam verirdi. Şey, 10 üzərindən 6. İyi dedim də, üyə görə 5 bal verdim. Dada görə 3 bal verdim. Markaya görə də 1 bal qıstım, 7. 9 verdiyinə yaxşı yoxsa pisdir? Test gönülləri şampiyonlar, ona verirəm 8 sınırlar. Ona 6 verirəm. Onun üzərində neçə bal verirsən? 7. Bu naxırı kimi içəcəm. Onun üzərində neçə bal? Dedim ki, beta gətirsən, 10 verəcəm. Hə, şikolat gətdi. Şikolat qutarı. Nətə qutarı? Qutarı da lan, ağırı. Aa, maaş da vermirsən olsun, gəti şikolat qoydu, heç olmasa. Axırıncı sayın şikolatsızsınız. Hə, bax. Rəngindən qıstım. Mənfi birlə başladıq. Şeydir, kəsli yotulur. Kəsli yotulur sayı. Özündə var hə bu. Kəsli yotulun tərfilirlər dadına görə. Bir də ki, tünd çayı içənə, bu yaşıl çaydır. Yaşıl çay sizinə deyil. Yaşıl çay, iyi deyilədir, dadı deyil. Dadı yox, rəngi deyilədir. Yaşıl çay deyil. Mən mə deyərdim ki, yaşıl çaydır. Ağlıma hoş keçinə gəlmir. Yaşıl çay iyisi verir. Ot iyisi gəlir. Hansı ot? Zəncəfil falan. Mixək.
Çəçiyotu. At sıxılığı çəçiyotundan qaynaqlanır. Ot qarışıqdı bu. Otlu bir şeydi. Nəsə, keçli... Keçli otu sanırız. De? Yes. Babat. Nanəlidir özdə. Nanəli. Dövbə gəl. Mixəkdir? Yox. Bu nədə la? Butan. İyi götdü ola. Yox oldu. Çox pisdi. Çox pisdi. Bir Xalit çayla, Mahmud durur. Çək yoxdur çay. Bildim elə. Bu salma çayda. Ona görə pisdi, çək yoxdur. Amma əsl şeyəsim. Allah çox istidir, bu əlim yandı mənə. Amma çayxanalarda bunlardan verirlər də. Hə də çək yoxdur. Yox, mənim çək yoxdurdan xoşum gəlmir. Kəşkotulu xeyirdir, belə sağlamlı qazada yaxşıdır. Dadı xoşuma gəlmədi, aromatı yoxdur, iyi yoxdur. Kəşkotun dadı gəlir. Hə, azmaz gəlir. Yəni, kəşkotudan kəşkotuya da fərq var. Yaxşısı olur, pis olur, ona görə bilmirəm, yaxşı deyəcəm ki. İyi yoxdur da, yəni kəşkotun iyi gəlir, kəşkotun iyi də, kəşkotunun da iyi. O qədər yaxşı deyil. Dadı yoxdur bunun. Dadı gəlir, dadını sevmədim. Dadı gəlir. İyrənc dadır. Doğrudur. Hə. İçərsən, dəmləyib görərsən. Əsil belə ot dadı verir. Gətirdiyin kimi apara bilərsən. Markası Butan idi. Eşitmisən mı markası? Hə. Butan. Eşitmişəm. Amma heç içməmişəm. Hə, bilirəm. Butan bilirəm. Amma içməmişəm. Görmüşəm çayın içində. Yəni görürəm. 10 üzərindən hesab al verərsən. 5. 5. 1 bal. Bir bal dedi. Bir bal. Demədim, mənfi 1 ilə başladım. İyi götürdüm mənfi 3. Sonra da indi kəkotud da xeyrə meyrə. Xeyrə meyrə 4 baldan 1. 5 bal. 5 nə də la, 1 verirəm, 5 versin. Yox, mən kəşkotlu xoşlayıram. Amma prosto bu nəticə belə çox da qəşədir, amma kəşkotlu iyi sezada qəşə yerdə, mən ona görə 5 bal. Yəni 3 vermişəm o birlərə, bir dənə rənginə vermişəm, o da dadı yox. Bunun dadı bərbaddır, yəni nə deyim? Bərbat deyil, yəqin içənlər var, sadəcə mənim zövqümcə bir şey deyil. Heç sevmirəm. Neçə xal? Bir. Bir. Onun üzərindən neçə verərsən? Ən pis verdiyin son 2. Bu da çəkildisə bu ürəkdə, bunu verim onun üzərindən 6. 6. Onun üzərindən neçə xal verərsən? 4. 4. Nə deyil? Bir yemək bölümünü də sonuna. Yemək deyil idi, içmək bölümünü. Bu içmək bölümünü. İçmək bölümünü. İçki bölümünün sonuna gəldik. Amma yemək gözləyirdim, nə bildim. Nə olar çıxan gəl gətirsəz? Gələn dəfə gəl, mətbəximizin möhtəşəm yeməklərini yeyək. Bizə maaş vermişsən, heç olmasa onları ilə. Mən maaş alıram sən. Almasın, o sənin problemin. Belə danışmaqlarına baxmayın, yaxşı qazandılar. Biz nə sürür? Heç nə sürür? Vəzifə sürür. Sadəcə seçim alın. İzləyin, izləmədə qalın. Bunun içərisiniz, sağ olun. Bunun içərisiniz, bizi daimi izləyən və gələcəkdə də izləyən olacaq dəyərli abunəçilərə. Ürəyim bulandı. Geçin sözünü izləyicilərinizə. Abunə olsunlar, like atsınlar. Şöp. Qədər, sayıca etsin, nə demək istəyirsən? Sağ ol. Sağ ol, böyle.